Salam, hər vaxtınız xeyir. Efirdə Azadlıq Radiosunun gündəlik verilişi Azadlıq Live-dır. Bu verilişi həftə içi hər gün axşam saat 9-da canlı-canlı Hotbird Pekində ITV kanalında izləyə bilərsiniz. 12226 MHz tezliyi 27500 sürətində. Həftənin 7 günü günün 24 saatı Azadlıq Radiosunun verilişlərini, reportajlarını, canlı yayınlarını isə Azadlıq Radiosu.az saytında və YouTube kanalında izləməyi unutmayın. Ölkədə və dünyada baş verən günün əsas xəbərlərini təqdim edirik. Son bir həftədir beynəlxalq qurumlar ard-arda Azərbaycanda insan haqları ilə bağlı durumdan narahatlığını dilə gətirirlər. Sonuncu bəyanatı insan haqları müdafiəçilərini müdafiə rəsadxanası yayıb. Hesabatda Bakıda Avropa oyunları yaxınlaşdıqca vətəndaş cəmiyyəti, QHT və jurnalistlərə repressiya gücləndiyini deyirlər. Azərbaycan tərəfi belə hesabatları qara yaxma kampaniyası adlandırır. Azərbaycandakı fəalların həbslərini iki qrupa ayırmaq olar. Narkotik, xuliqanlıq, cəsusluq ittihamları ilə həbs olunanlar və QHT sektorunda qanunsuzluq ittihamları ilə üzləşənlər. Beynəlxalq qurumların Azərbaycanda insan haqlarının durumundan narazılığı son dönəmlər daha da artıb. Məsələn, Avropa Şurasının İnsan Haqları Komissarı Azərbaycanda həbsdə olan hüquq müdafiəsi İntiqam Əliyevin Avropa İnsan Haqları Məhkəməsindəki işinə müdaxilə edildiyini bəyan edib. Bizim səylərimizə baxmayaraq Azərbaycanda sistemik insan haqları problemlərinin çözümü axtarılmayıb. Komissar Nesmujinsin bununla bağlı ərizəsində deyilir ki, müdaxilə onun son 2 il yarım ərzində Azərbaycana baş tutan 3 səfər əsasında edilib. İdman və İnsan Haqları Alyansı isə Avropa ölkələrinin Olimpiya komitələrini Azərbaycanda olan siyasi məhbusların azad edilməsi üçün hərəkətə səsləyib. Ard-arda bəyanatlar bununla da bitməyib. Aprelin 21-də İnsan Haqları Müdafiəçilərinin Müdafiə Rəsadxanasının baş katibi Gerald Steybrook yaydığı hesabatda qeyd edib ki, Avropa oyunları yaxınlaşdıqca rəsmi Bakı vətəndaş cəmiyyəti, QHT və jurnalistlərə repressiyaları gücləndirib. Bu isə ciddi narahatlıq yaradıb. Beynəlxalq İnsan Haqları Federasiyasının fəxri prezidenti Sayer Belhassen isə belə deyib. Ümid edirik ki, Avropa oyunlarına qatılan ölkələrin liderləri bu fürsətdən yararlanıb Azərbaycanda insan haqlarının durumunu pisləməlidir. Korrupsiya etiraz edənləri, siyasi məhbusları müdafiə edənləri cinayətkar sayırlar. Mən də həmin o cinayətkarlardan biriyim. İnsan haqları üzrə birgə işçi qrupunun üzvü Navella Cəfəroğlu Azadlıq Radiosuna müsahibəsində deyib ki, beynəlxalq qurumların sərt bəyanatlarının real faydası yoxdur. Problem gərək ölkə daxilində həllini tapsın. Beynəlxalq təşkilatlar insan haqlarını qorumadılar, sözsüz. Mən heç ona şeyim yoxdur. Amma onu da bilməzdilər ki, nə qədər çox təsir eləsələr, nə qədər çox bunlar təzyiq eləsələr, o qədər Azərbaycanda insan haqlarına qarşı çıxış edirlər. Yəni, bu məsələni Azərbaycanda Azərbaycanda həll olunmalıdır. Diyaloguna, nə iləsə Azərbaycanda həll olunmalıdır. Biz bunu neçə illərdə görürük. Yəni, nə qədər çox təzyiqlər olur, nə qədər çox bəyanatlar olur, o qədər də bizim uşaqları o məhbəsdə saxlayırlar. İstəyirlər ki, görüntü yaratsınlar ki, güya mən qanuni tələblərə riayət eləmirəm, güya mən hansısa qanuni tələblərdən yayınıram. Kişi qrupunun digər üzvü Arzu Abdullayeva Azərbaycan hakimiyyətinin Avropa yolundan bir neçə adım gerilədiyinə diqqət çəkir. Demək olar ki, Azərbaycan inkişaf olmaqdansa geriyə çəkilir. Bir neçə addım geriyə çəkilib. Azərbaycan öz xoşu ilə istəyirdi Avropa Şurasının üzvü olsun, Avropa Birliyi ilə iş birliyi qursun, NATO ilə əməkdaşlıq eləsin. Adətdə bir normal, bir sivil ölkə xas olan bir yer tutsun. Bütün bunlar və bütün beynəlxalq aləmlə normal bir münasibət qursun. Ancaq dünyada indi belə bir sivil belə bir ölkə yoxdur ki, Azərbaycanda olan bir vəziyyət onu qane etsin. Və vətəndaşlardan da, elə bizlərdən hamımızdan da tələb olunur ki, biz elə bir tamamilə gözümüzü bağlayaq nə baş verir. Vətəndaş cəmiyyətinin olmaması bu elə bir ölkənin sivil olub olmamasının bir indikatorudur. Mirvari qəhrəmanlı isə prosesin illərdə davam etdiyini, mövcud durumdan beynəlxalq qurumların rahatsızlığının hələlik nəticə vermədiyini bildirir. Avropa üçün qaz önəmlidir, yoxsa Azərbaycanın vətəndaş cəmiyyəti? Əlbəttə ki, qaz. Ona görə də onların narahatçılığı, elə narahat ola-ola gedəcəklər, adicə bəyanətdir də, bu hədəfi dəyişirlər,
başqa bir quruma yazırlar, narahat oluruq. Gürs mətbuat konferanslarına da sakit dururlar. Həmkarlarımız həbsə qanun, çox mürtəcə bir qanundur. Mexanizmi də ondan bətər. Vətəndaş cəmiyyəti yavaş-yavaş əriyib gedəcək. Olacaq Pioner, Komsomol, bir də YAP. Azərbaycan rəsmiləri isə beynəlxalq qurumların bəyanatlarını Azərbaycanda keçiriləcək Avropa oyunlarına kölgə salmaq cəhdi kimi qiymətləndirir. Məsələn, rəsmi dövlət orqanı olan Azərbaycan qəzeti yazır. Azərbaycana qarşı təzyiq kampaniyası nəticəsiz qalacaq. Azərbaycan ilk qita oyunlarını təşkil edən ölkə kimi tarixə düşəcək. Təəssüf ki, idman bayramını səbirsizliklə gözləyənlərlə yanaşı, ondan sui-istifadə edən qüvvələr də var. Prezidentin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov da Azərbaycanın ünvanına yönələn tənqidləri ölkənin uğurlu inkişafı ilə əlaqələndirib. Bütün bunlar Avropa siyasətçilərinin, beynəlxalq qurumların, həmçinin ayrı-ayrı hüquq müdafiə təşkilatlarının fəaliyyətində özünü açıq bir üzə verir. Azərbaycan 20 ildə dünyanın gözü qarşısında uğurlu inkişaf yolu keçib, Azərbaycan dünya mədəniyyətinə, siyasətinə, iqtisadiyyatına verdiyi töhfələr göz qarşısındadır. Eyni zamanda heç kim Azərbaycanda olmayan nöqsanları bizim ayağımıza yaza bilməz. Beləliklə, ölkədə insan haqlarının vəziyyəti ilə bağlı beynəlxalq qurumlar ard-ardan narazılığını bildirir. Rəsmi Bakı tənqidlərlə razılaşmayaraq bunu anti-Azərbaycan siyasətinin tərkib hissəsi sayır. Müstəqil siyasi şərhçilər bunu hakimiyyətin daxilə öz vətəndaşlarına yönəlik təbliğat elementi kimi qiymətləndirir və rəsmi Bakının əvvəl-axır beynəlxalq tənqidlərə adekvat reaksiya verəcəyini düşünür. Allah şükür, xuliqan olmayacağım, narkomanda olmayacağım. Azərbaycanda nəyi insana diqqətsizlik sayırsınız? Bakı sakinləri sualı cavablandırır. 40 il işləmişəm, mənə 170 manat pul verir. 170 manatı mən də 3 gündə xaçlayıram, sonra otururam belə. Vəssalam. Diqqət məsəl üçün başqa şeylərə verirlər, bizə baxmırlar. Mən daha nə deyim, valla? Nə deyim, diqqətsizlik var da olmaq. Amma sağ olsun da, bizim prezidentimiz hər şeyi yaxşı eləyib, ona sözüm yoxdur. Hər bir şeyimiz rahatdır. Amma biraz da bu pensiyaları artırsa, biraz da bu cəmata fikir versə, yaxşı olar da. Bürokratiya, yəni ki, bir sənət dalınca gedirsən, gözləyəsi olursan, bir ay, iki həftə uzadırlar. Yəni o məsələdə biraz var. Müəyyən bariyerlər olur da, insanları elə bir şey rahat... hansı sənədə almaq imkan vermir. Əsasən bu dövlət strukturları tərəfindən elə şey olur. Prezidentdən başqa bütün onun xidmət orqanları öz vəzifələrini yerinə yetirmirlər. Prezident deyir, o çox yaxşı adamdır, işləyir, bir adam nə edə bilər? Onun nazirləri var, nazir öz üzərinə görən vəzifəni yerinə yetirmir. Möhtərəm prezident həməsə danışır, rüşvət almayın, rüşvət verməyin, cəmaatı incitməyin, icra hakimləri var rayonda filan da. Amma yenə gedirsən həmin, hamam həmin taz. Valla diqqətli sahə yoxdur. Dəyər. Sağ olun. Xaricdə bir dənə torbağı hökumət ala bilmir, heç kimin əlindən. Ala bilmir. Bizdə yer sökür, dağırdır, şığın kəsir, suyun kəsir, qadını kəsir, açıq bayraq. Yazı hara getsin, qalsın, hara getsin. Gedir kəndlərdə stada ev alır. Şəhərdən şəhəri qoyub gedir kəndlərə. Prezident, hörmətli prezident indi bu böyük Avropa oyunlarını yola versin, neynəsin, indi mən ona yol göstərmirəm. Ancaq bir balaca bunlar sıxsın. Orqan, nazirdir, nazir nə işlə məşğul olmadı, onun vəzifəsi var da, xalqa xidməti. Deyir, Səhiyyə Naziri gör nə qədər aqromla onun potensialı var, itkisi var, filanı var, pismekanı var. Onu özü öz vəzifəsini yerinə yetirmir. Eləcə də kənd təsərrüfat naziri, eləcə də təhsil naziri. Bu diqqətsizlik, məsəl üçün, polislərdə də ola bilər, yaxşısı da var, pisi də var, yol hərəkətini düzgün saxlamırlar. Keçən dəfə mən keçirəm, yolun ortasında maşını saxlayıb nəsə yazır. Mən ona irad tuturam ki, ortada olmaz da çək yolun soluna, nə fikrin var bildir, nə yazırsan. Deyir ki, sən keçməyə yolun var, sən nə istəyirsən? Deməli, hər sahədə, harcısı belə qanun hələ bir ki, yoxdur. Heç kəs, heç kəs kitabını oxumur, heç kəsə qulaq asmır. Qoq, getdi o qoğlu, qabaq dövrdə var idi, insanlıq var idi, hər şey. Neçə, indi yoxdur ki, o sizin sualınıza cavab verir ki, yoxdur, diqqətsizlik yoxdur. Heç bir sahədə yoxdur diqqət. Hərdən olanda diqqətsizlik, o da şübhələri çəkir, görürsə, niyə görə bu diqqət edir, burada nəsə var. Azadlı Radiosunun Facebook səhifəsində günün sualı ilə bağlı fikirlərinizi bölüşün.
Facebook səhifəsində günün sualı beynəlxalq təşkilatların hesabatları ilə bağlıdır. Beynəlxalq təşkilatlar Avropa oyunları yaxınlaşdıqca Azərbaycanda repressiyaların artdığını deyir. İstifadəçilərdən soruşmuşuq ki, beynəlxalq təşkilatların ölkədəki mövcud duruma verdiyi qiymət nə dərəcədə həqiqətə uyğundur. Sahilə Aslanova deyir ki, yola verirlər. Azərbaycan repressiyaların artdığını demək sadəcə sözlərdə qalır. Fəaliyyət isə yoxdur. Günahsız gənclər və daha bir çox siyasi məhbus Kürdaxanı həbsxanalarının planını doldurmaqda davam edir. Aygün Kərimova düşünür ki, beynəlxalq təşkilat öz maraqlarını güdür. Ona görə də onların dediyi heç bir şeyə fikir vermək lazım deyil. Emi Məmmədov deyir ki, cəmaat acdır, vəziyyət pisdir. Nəyə görə mənim bir ay maaşımı kəsməlidirlər, mən bir ay ailəmi yedirməməliyəm? Bu nə dövlətdir, bu nə ölkədir? Mənə lazım deyil olimpiyada, mənə haqq, ədalət, insanlıq lazımdır. Fikirlərinizi bizimlə bölüşün, Azadlıq Elayvda sənin də fikrin olsun. Azərbaycan Prezidenti İlham Əliyev Moskvada keçiriləcək 2-ci Dünya Müharibəsində qələbənin 70 illiyinə həsr olunmuş hərbi paradda və bayram tədbirlərində iştirak edəcək. Bu barədə APA-ya Prezidenti Mətbuat Katibi Azər Qasımov məlumat verib. Onun dediyinə görə İlham Əliyev bu tədbirlərdə iştirakla bağlı hələ bir neçə ay əvvəl Rusiya Prezidenti Vladimir Putindən dəvət alıb. Rusiyanın Ukrayna müdaxiləsindən sonra ABŞ və bir sıra Avropa dövlətləri qələbənin 70 illiyi ilə bağlı hərbi parada və bayram tədbirlərinə qatılmaqdan imtina ediblər. Hətta sabiq ABŞ diplomatları təklif ediblər ki, bu yubiley zamanı Avropa liderləri Kiyevdə toplaşa bilərlər. Həftə boyu baş verən olaylara hər həftənin cümə günü axşam saat 9-da Türk Saat Pekində 11509 MHz tezliyində Kanal 24 və Can İzrican TV kanalında yayınlanan xəbər ətər verilişində nəzər sala bilərsiniz. Fransa prezidenti François Hollande aprelin 25-də Azərbaycana səfər eləyəcək. APA-nın məlumatına görə bu haqda Azərbaycanın Fransandakı səfiri məlumat verib. Səfərdən bir gün əvvəl aprelin 24-də isə Fransa prezidenti Ermənistanın paytaxtı Yerevanda keçiriləcək qondarma erməni soyqırımının 100 illiyi tədbirinə qatılacaq. Fransa prezidenti axırıncı dəfə keçən ilin mayında Azərbaycana səfər edib. Aprelin 24-də Parisin Ruski Mir qaleriyasında Azərbaycanlı rəssamların əsərlərindən ibarət Azərbaycan rəssamları adlı sərgi açılacaq. Mədəniyyət və Turizm Nazirliyinin təşkilatçılığı ilə düzənlənən sərgidə əməkdar rəssamlardan Əsmər Nərmanbəyovanın, Hüseyn Haqverdiyevin, İsmail Məmmədovun, eləcə də Yusif Mirzənin, Anar Hüseynzadənin və Təvəkkül Abbasovun 35 əsəri nümayiş olunacaq, sərgi mayın 30-una dək davam edəcək. Azadlıq Radiosunun radio verilişlərini də internetdə, mobil telefonda və Türksat Pekində Azadlıq VOA Azəri kanalında dinləmək mümkündür. Problemlərinizi də bizə çatdıra bilərsiniz. Qaynar xəttimizə 050-436-77-41 nömrəsinə zəng edə və ya internet səhifəmizdə qaynar xətt rubrikasına e-mail də yaza bilərsiniz. Yerli xəbərlərimiz bu qədər. İndi də keçirik xarici xəbərlərə. Rusiyanın baş naziri Dmitri Medvedev deyir ki, Qərbin sanksiyalarına görə Rusiya iqtisadiyyatı ötən il 25 milyard avro itirib və itkilər bu il bir neçə dəfə artıq ola bilər. O, bunu aprelin 21-də açıqlayıb. Medvedev 2015-ci ilin birinci rübündə ölkə iqtisadiyyatında artıq 2% gerilmə olduğunu qeyd edib. Rublun ABŞ dollarına nisbətdə məzənnəsi də yenidən düşməyə başlayıb. Aprelin 21-də Moskva birjasında 1 dollar 54 rubla satılıb. Bu, aprelin 8-dən bu yana ən yuxarı həddi. Rubl ötən ilin dekabrında dollara nisbətdə ən aşağı həddə düşdüyüdən sonra yavaş-yavaş bərpa olmağa başlamışdı. Həmin vaxt 1 ABŞ dolları təxminən 80 rubl idi. Misir məhkəməsi devrilmiş İslamçı prezident Muhammed Morsi barədə qərar çıxardıb, onu və onun rəhbərliyi etdiyi müsəlman qardaşlar hərəkatının daha 12 lideri və tərəfdarlarını 20 il azadlıqdan məhrum edib. Onlar 2012-ci ildə Morsi hakimiyyətdə olarkən dinç nümayişçilərin qətlində təqsirli biliniblər. Morsinin yaxın tərəfdarları Muhammed El Beltagi və Esam El Riyan da onların arasında idi.
Hökm aprelin 21-də Qahirə məhkəməsində oxunub. Mörsinin tərəfdarları 2012-ci ilin dekabrında müxalifətin mitinginə hücum edərkən toqquşma baş verib, azı 10 nəfər həlak olub. Bundan sonra etiraz və toqquşmalar daha da şiddətlənib və Muhammad Morsi 2013-cü ildə hakimiyyətdən kənarlaşdırılıb. O, hazırda İskəndəriyyə şəhərinin yaxınlığındakı xüsusi rejimli həbsxanada saxlanılır. Rusiyanın Zabaykal regionundakı meşə yanğınlarının tüstüsü Abşon qərb sahillərinə çatıb. Sonra isə Nevada, Kanadanın mərkəzi ərazilərinə doğru hərəkət edib. Peykdən çəkilən fotolar Alyaska, Kaliforniya, Oregon və Vaşinqton ştatlarına nazik tüstü qatı çökdüyünü göstərir. Tüstü aprelin 17-sində Vaşinqton ştatına çatıb və havanı narıncı, çəhrayı və qırmızı rəngə boyuyub. Amerikalı mütəxəssislər tüstünün Çində baş verən qasırğanı qaldırdığı toza qarışmasının istisna etmirlər. ABŞ-ın The Washington Post qəzetinin Tehran bürosunun rəhbəri Jason Reziyana olan ittihamlar bəlli olub, jurnalist casusluq düşmən ölkələrlə əməkdaşlıqda ittiham olunur. İttihamlar barədə vəkili Leyla Ahsan məlumat verib, Reziyanın həmçinin məxfi informasiya toplamaqda və İran İslam Respublikası əleyhinə təbliğat aparmaqda təhsilli bilinir. Ahsan aprelin 20-sində Fransa Press Agentliyinə deyib ki, Reziyana qarşı ittihamların əsaslandırılmış sübutu yoxdur. Ahsan aprelin 20-sində Reziyanla 90 dəqiqəlik görüş keçirib. Jurnalist ötən ilin iyununda həyat yoldaşı Yeganə Salihi ilə birlikdə saxlanılıb. O vaxtdan birinci dəfədir ki, vəkillə görüşünə icazə verilib. Salihi oktyabrda zaminə buraxılıb. Məhkəmənin vaxtı hələli açıqlanmayıb. İkili vətəndaşlığı olan Reziyan İranın evin həbsxanasında saxlanılır. Ağevin sözcüsü deyib ki, Reziyanın casusluqda ittiham olması barədə məlumatlar doğrudursa, bu absurddur və ittihamlar dərhal ləğv olunmalıdır. Çanakkala qələbəsinin 100 illik münasibəti ilə hazırlanan tanıtım filmində Prezident Rəcəb Tayyib Ərdoğanın oxuduğu bir şeir də yer alıb. Habertürk'ün yaydığı xəbərə görə dua adlanan şeirin müəllifi milliyyətçi şair, bayraq şairi kimi tanınan Arif Nihat Asiyadır. Film Çanakkala şəhidliyin görüntüləri ilə başlayır və Türkiyənin müxtəlif bölgələrinə olan həlak olmuş əskərlərin cəbhədən söylədikləri Əmrət komutanım nidası ilə davam edir. Bekarım, Əmrət komutanım, Əmrət komutanım. Şamil olur Rağıb, Sakarya, Əmrət komutanım, Əmrət komutanım. Daha sonra prezident cəbhə görüntüləri içində dua şeirlərini oxumağa başlayır. Bizə güc ver, cihat meydanını pəhlivansız bırakma Allah'ım. Kahraman bekleyen yığınlarını kahramansız bırakma Allah'ım. Tanıtım filmi 100 illik destan Çanakkale Zaferinin 100. yılında şehit və qazilərimizi rahmet və minnətlə anıyoruz ifadələri ilə başa çatır. Türkiyə mediasının yazdığına görə tanıtım filmi baxış rekordları qırır. Qara Zambağ dəstəsi, Ukrayna əskərlərinin cəsədlərini toplayan könüllülər belə adlanır. Amerikanın Səsi Radiosunun Qara Zambağlardan hazırladığı reportajı təqdim edirik. Ukraynanın şərqində artan zorakılıqlar səbəbindən ölənlərin sayı da çoxalır. Döyüşlərdə həlak olan əskərlərin əksəriyyətinin adları məlum deyil və məzar daşı olmadan belə dəfn edilir. Rusiya ilə sərhəd yaxınlığındakı Savut Magila kəndində həlak olan Ukrayna əskərlərinin cəsədlərini toplayan könüllülər dəstəsi Qara Zambaq adlanır. Burada döyüş mövqeylərindən demək olar ki, heç nə qalmayıb. Lakin yerə bastırılmış minaların qorxusu hələ də mövcuddur. Buna baxmayaraq könüllülər burada pulsuz çalışır. Aleksey Qara Zambaq könüllüsüdür. Burada bir cəsədin olduğunu bizə sakinlər xəbər verdi. Avqust ayında döyüşlər olmuşdu. Ukrayna əskərləri geri çəkilməli olmuş, yalnız bir əskər qalmışdı. Ukrayna hökumətinin nəzarətində olan ərazilərdən savayı, könüllülər separatçıların nəzarətində olan ərazilərdə də fəaliyyət göstərə bilir. Bu, hər iki tərəfin razılığı əsasında olan əməkdaşlıqdır. Biz cəsədləri həm Ukrayna tərəfə, həm də separatçılara veririk. Ukraynanın Müdafiə Nazirliyi ilə Donetsk Xalq Respublikası arasında bununla bağlı razılıq əldə edilib. Və qədər dəqiqə vəriyonu stupayət silu, mə presikəyəm qrəniz.
Separatçıların itkin düşmüş insanlar üzrə komissarı Liliya Radionova könüllülər qrupuna yardım edir. O deyir ki, itkin düşən insanların ailələrindən hər gün minlərlə məlumat alır və onun masası məktublar və şəkillərlə doludur. Ukraynalı əskərlərin qohumları, ana və ataları, həyat yoldaşlarından çox sayda zənglər gəlir. Bu, döyüşlər zamanı itkin düşən Ukrayna əskərlərinin siyasidir. Fevral ayında əldə edilən atəşkəs razılığına əsasən cəsədlər və müharibə əsirləri qaytarılmalı olsa da, bu dəstəyə burada işləmək üçün icazə almaq çətin oldu. Lakin Radionova deyir ki, tərəflər arasında əməkdaşlıq getdikcə yaxşılaşır. Könüllülər tapdıqları cəsədin üsyançı döyüşçü olduğunu düşünürlər. Onlar şəxsiyyətinin müəyyənləşdirilməsi üçün cəsədi səlahiyyətli şəxslərə təhvil verəcəklərini deyirlər. Biz cəsədin üzərində axtarış aparırıq. Bəzən ciblərindən sənəd çıxır və cəsədin kimə aid olduğunu öyrənirik. Heç bir sənəd olmadıqda isə cəsədi təhqiqat üçün DNK-ya veririk. Keçən ildən bəri Ukraynanın şərqindəki münaqişə döyüşçülər və mülki vətəndaşlar olmaqla 6000-dən çox insanın həyatına son qoyub. Bu isə o deməkdir ki, qrupun işi hələ uzun sürəcək. Vaşinqtondan Nərminə Cavalqızı, Amerikanın səsi. Bugünlük bu qədər. Azadlıq Radiosunun nöqtə.az saytında hər gün yenilənən xəbərlərlə tanış ola bilərsiniz. Saytımıza mobil telefonla da baxmaq olar. Bundan başqa bizi Facebook və Twitterdə də izləmək mümkündür. YouTube portalında isə videolarımıza baxa bilərsiniz. Sadəcə Azadlıq Radiosu yazmaqla bizim bütün sosial şəbəkələrdəki səhifələrimizə girə bilərsiniz. Sizin də çəkdikləriniz və bizə çatdırmaq istədikləriniz varsa Azadlıq Radiosunun simsiz Telegraf bölümünə yollayın. Sağ olun, azadlıqda qalın. Thank you.